1990-cı ilin qanlı 20 yanvar gecəsinin 34-cü il dönümü Bakı metropolitenində xüsusi tədbirlərlə qeyd edilir. Xalqımızın azadlıq tarixində mühüm yeri olan o müthiş gecəni adında əbədiləşdirən 20 yanvar stansiyasının tərtibat işləri gecə növbəsində səhər saatlarına qədər yekunlaşdırılıb. RTV xəbər verir ki, şəhidlərimizin əziz xatirəsinə xüsusi ehtiramın əlaməti kimi günorta saatlarına qədər platformada hər iki stansiya yolu boyunca işçilərdən ibarət qaravul dəstəsi düzülüb. Saat 12:00-da tunellərdəki bütün qatarlar stansiyalara çıxarılacaq və ölkə ərazisində olduğu kimi stansiyalarda da fasiləsiz fit səsi ilə müşayiət edilən sükut dəqiqəsi olacaq. Ənənəsinə sadiq qalan kollektiv anım dəqiqəsini 20 yanvar stansiyasının platformasında sərnişinlərin və buraya gəlmiş ictimaiyyət nümayəndələrinin əhatəsində qeyd edəcək.